getmir qulağımdan Şuşanın səsi. O səs axırıma çıxacaq Allah. Salam Şuşa, dustaq qardaş, dərdə qəmə ortaq qardaş. Sən şiş yerdəsən, sən məndən qənşərdəsən, Bakını bir harayla, papaq eylə Bakıya. Bağır qardaş, bağır bir, ərənləri çağır bir. Neçə ildi gözümüz yollarda qaldı, Atıldı bayrağımız yerlərdə qaldı, Kimə deyəsən bu bayrağı qaldır? Salam Laçın, salam Laçın, dustaq qardaş, Dərdə qəmə ortaq qardaş, Toxtaq ol biraz, toxtaq qardaş, Baxma, baxma, yağların köməyi çoxdur. Bu qara zənciyə urusa baxma, Göyçəyə, Zəngəzura görusa baxma. Toxtaq ol biraz, toxtaq Laçın. Bu işi yubadan yubadır. Amma dava bizim üstümüzdədir, dava bizim davadır. Təzə nə xəbər, ay Şuşa? Bərdiyə tərtərəcən dərddir görünən, Viranə qalan yurtdur görünən. Ağdamda, o tamaşa şəhərdə Yağlar ağ evləri, ağban evləri sökürlər. Bizimkilər Bərdədə çadır şəhəri tikirlər. Bir də sən məndən yaxınsan, Baş sağlığı ver Qubadlıya, Qubadlı dağlarına, Doğma kəndi Müşkanlıya. Öldü xəbəri gəldi, şair Eldar Baxış öldü. O boyda kişi əridi öldü. Nə deyim, qardaş, çərrəd öldü. Sən tərəfdə nə var, nə yox, aylacın. Yayın əvvəlləri həkəri boyu bağlarda meyvələr sulanır Şuşa. Sahibsiz bağlarda o baş bu başa sümsü yermənilər sülənir Şuşa. Şuşa, ay Şuşa. Bir də qəbristanlıqda qəbirlər də duyuq düşüblər. Elə bil nəsə eşidiblər. Elə bil deyirlər ki, neçə ildi Laçında ölən yoxdumu? Neçə ildi üstümüzdə dua oxunmur? Gəlib üstümüzdə ağlayan yoxdu. Daha yasımızı saxlayan yoxdu. Başına dönüm Şuşa. Bakıyadır yönün Şuşa. Sən şiş yerdəsən, sən məndən qənşərdəsən. O gün olsun, zirvəndə vətən bayrağı dalğalansın qırçın. Sənlə belə, Laçın. Amin.